Ermənistanın işğalı altında olan, bu ölkəni Gürcüstanla birləşdirən körpü Azərbaycana qaytarılacaq. Bu barədə Ermənistan mətbuatında məlumat verilib. Bildirilib ki, Ermənistanın baş naziri Nikol Paşinyan Kirans və Acakurt kəndlərində yeni yolun inşası işləri ilə tanış olub. Ermənistan-Azərbaycan sərhədi hissəsinə baş çəkib. Məlumata görə, yeni yol ona görə inşa edilir ki, Ermənistandan Gürcüstana gedən avtomobil yolunun üzərində yerləşən körpü delimitasiya nəticəsində Azərbaycana təhvil veriləcək. Bura Güney kəndində iki ev, yolun bir hissəsi daxildir deyə məlumatda bildirilib.